Tərtibi qüsulda niyyətdən sonra əvvəl baş və boynu yumalıyıq. Sonra sağ tərəfin hamısını və ondan sonra sol tərəfi bütövlüklə yumalıyıq. Bu tərtibə riayət etmək lazımdır. Əgər bilərəkdən ya səhvən və ya məsələni bilməməzlik yüzündən bu tərtibə riayət etməsə, qüslü batildir. Hər üç tərəfin kamil şəkildə yuyulmasına tam əmin olmaq üçün bir miqdar ondan artıq yumaq lazımdır. Lazım deyil bədənin hamısı əl ilə yuyulsun və əgər su bədənin hamısına çatdırılsa kifayət edər. Bədənin görünməyən hissələrini, məsələn qulağın içini yumaq lazım deyil.